Mingəçevirdə bu ilin 9 ayı ərzində 91 yumuşaq 47 şifer örtüklü binada cari təmir işi görülüb. Proses hazırda da davam etdirilir. Mingəçevir şəhərində bir sıra binaların damları təmir edilir. Yararsız vəziyyətdə olan yumuşaq dam örtükləri yeniləri ilə əvəzlənir. Binaların üzərindəki köhnə şiferləri isə dəyişdirilir. Mingəçevir Şəhər Mənzil Təsərrüfatı və Abadlaşdırma İdarəsinin baş mühəndisi Qürbət Məmmədovun sözlərinə görə, hazırda 40 binanın yumuşaq dam örtüyünün əsaslı təmirə ehtiyacı var. 15-ə yaxın binanın isə şifer örtüyünün təzələnməsi vacibdir. Çoxdan tikən binalardır, köhnəli və bu illər ərzində axırıncı deyək də belə 50 il ərzində binalar tikiləndən sonra heç bir təmir işləri aparılmıyor. Nə əsaslı təmir işləri, nə cari təmir işləri. Ona görə də bugün o binaların sayı təəssüf ki, çoxdur. İdarənin baş mühəndisi bildirir ki, ilin əvvəlindən indiyədək 91 yumuşaq, 47 şifer örtüklü binada cari təmir işi görülüb. Bir qayda olaraq il ərzində 35-ə yaxın belə tikilidə əsaslı təmir işlər aparılır. Hazırda idarənin tabeliyində 391 ictimai yaşayış binası var. Elnar İbrahimova, Rəhman Əsədov, Qeysər İmanov, Mingəçevir.